Salam əziz izləyicilər, bu gün qızıl qaydalarla tanış olacağıq. Birinci qızıl qaydamız analogiya bölməsindəndir. Bizə geyim və köynək sözləri verilmişdi. Bunlar arasında əlaqə odur ki, geyimi bir növü köynəkdir. Bu ardıcılığı qoruyaraq aşağıdakı cavab variantlarından doğru olanını seçməliyik. Kartof, soğan. Kartofun bir növü soğan deyil, ona görə A variantı səhvdir. C variantına baxsaq. Xəstəliyin bir növü infarktdır. Burada ardıcılıq pozulmuşdur. İnfarktın bir növü xəstəlik deyil. Ona görə C variantımız da səhvdir. Həmçinin E variantında. Həşəratın bir növü hörümçəkdir. Hörümçəyin bir növü həşərat deyil. Burada da ardıcılıq pozulub. E variantı da səhvdir. B variantında bəhrəm məhsul. Bunlar arasında qanuna uyğunluq yoxdur. D variantına baxaq. Ərzaqın bir növü qənddir. Necə ki, geyimin bir növü köynəkdir. Düzgün cavabımız D variantı. Qızıl qayda 2 əməllər bölməsindəndir. Burada 56 və 42-dən nə etsək 4 alınar. Baxaq, 56 çıxılsın 42 bizə vermiş olacaq 14. 1 ilə 4-ün hasili bizə 4-ü verəcək. Bunu ikinci sətrimizdə də yoxlayaq. 68 çıxılsın 24 bizə vermiş olacaq 44. 4 ilə 4-ün hasili bizə 16-nı verəcək. Axırıncı sətrə baxaq. 47 çıxılsın 13 34 3 ilə 4-ün hasili bizə 13-ünü verəcək. Doğru cavabımız yeməndir. Qızıl qayda 3 ardıcılıqlar bölməsinə aiddir. Biz burada nə etsək kanun elə ala bilərik. Baxaq, 7 ilə 8 arasında hansı əlaqə var? 7-nin üzərinə 1 gəlsək bizə 8-i vermiş olar. 8-in üzərinə 2 gəlsək, bizə 10 qiymətini vermiş olar. 10-un üzərinə 3 gəlsək, bizə 13 qiymətini verər. 13-ün üzərinə 4 gəlsək, bizə 17 qiymətini verər. 17-nin üzərinə 5 gəlsək, bizə 22 verər. Fikir verin, buradan bura siqsak formasında bizim ardıcılığımız gedir. İndi 17-nin üzərinə 5 gəldi, 22 verdi. Fikir verin, üzərinə gəldiyimiz ədədlər bir vahidi artır. Sonuncu dəfə 5 gəlmişdik. İndi 22-nin üzərinə 6 gələcək. Edəcək 28. K-nı aldıq ki, 28-dir. İndi 28-in üzərinə 7 gələcək. Edəcək 35. K-nı 28. Eli 35 aldı. İkisinin cəmi bizə 63 verəcək. Doğru cavabımız C məndir. Qızıl qayda 4 rebus bölməsinə aiddir. Burada A ilə B-ni tapmalıyıq. Buna görə baxaq. 3-dən 2 çıxsaq bizə 1 verər. 3 çıxılsın 2 bizə bu 1-i vermiş olar. 7-dən 3-ü çıxsaq bizə 4-ü vermiş olar. 18-dən 7-ni çıxsaq bizə 11 verər. Bu ardıcılığı tapdıq. İndi baxaq. 6-nı almaq üçün 2, 1 və 3-ü toplamalıyıq. 2 üstə gələk 1, üstə gələk 3. Cəmi 6 edir. 14-ü almaq üçün 3, 4 və 7-ni toplamalıyıq. Bizə 14 qiymətini verəcək. 36-nı almaq üçün 7, 11, 18 qiymətini toplamalıyıq. Bizə 36 qiymətini verəcək. İndi baxaq. B-ni almaq üçün 144 ilə 376 arasında hansı əlaqə var? 376-dan 144-ü çıxsaq, bizə B qiymətini verər. Çıxaq. 376 çıxılsın 144.
2 3 2 6'dan 4 çıxırıq 2 7'dən 4 çıxırıq 3 3'dən 1 çıxırıq 2 B-nin qiymətini aldıq 232 A-nı almaq üçün isə 144 B və 376 qiymətlərini toplamalıyıq ki, bizə A qiymətini vermiş olsun. B-mizin qiyməti 232-dir. Deməli, 144 üstəgələ 232 üstəgələ 376 4, 2, 6-nın cəmi 12 eləyir. 2 yazırıq bir yadda. 4-ün üstünə 3, üstünə 7 gəldikdə 14, bir də yaddaydı 15, yenə bir yadda, 1-in üzərinə 2, 3 gəldikdə 6, bir də yadda 752. A-mızın qiyməti 752, B-mizin qiyməti isə 232. Cavab variantlarına baxaq. B-mizin qiyməti 232, A-mızın qiyməti 752. B 232, A 752. Doğru cavab variantı C-yə bəndim. Qızıl qayda 5-ə baxaq. 5-ə baxaq. Şəkil münasibətlərinə aiddir. Burada birinci və ikinci şəkli bərabərliyin sağındakı şəklin üzərinə köçürdürük və köçürdüyümüz hissəni aşağıdakı variantlarda axtarırıq. Baxaq. Burada yuxarıda olan düz xətt burada yoxdur. Çəkək. Çəkdiyimiz hissəni isə qaralayaq ki, bizi çaşdırmasın. Sonra yuxarıdan aşağı düşən uzun xətt yoxdur. Onu da bura çəkirik. Sonra buradan qalxan yuxarı xətt. Onu da çəkək. Və sağa gedən xətt. Onu da çəkək. Qalan xətlər bunun üzərində var. Bir də sağa gedən xətt yoxdur. Bunu da çəkək. Aha, indi keçək ikinci şəkil köçürdək bərabərliyin sağına. Buradan yuxarı qalxan xətt. Onu da çəkək. Sonra ortadan sağa gedən xətt. Onu da çəkək. Və ortadan yenə sağa gedən xətt. Onu da çəkək. Bir xəttimiz qalıb burada. Bu. Onu da çəkək yuxarı doğru. Və bir xəttimiz burada da qalıbmış. Onu da çəkək. Yuxarıdan aşağı. Biz cavab variantında çəkdiyimiz bu göylə işarələnmiş fiquru tapmalıyıq. Doğru cavabımız A-dır. Qızıl qayda 6 cədvəllər bölməsinə aiddir. Burada bu rəqəmlərlə nə etsək sual işarəsini almış olarıq. Arxadan başlayaq. 7 ilə 6-nın cəmi bizə 13 verir. 12 ilə 1-in də cəmi bizə 13 verir. Deməli, burada qayda belədir ki, 7 plus 6, 13, 12 plus 1, bu da 13 edir. Bunlar bir-birinə bərabərdir. İndi baxaq, 3 plus 5, 3 ilə 5 bizə 8 verir, 4 ilə 4 də bizə 8 qiymətini vermiş olur. İndi biz nə etsək, 9 ilə 2-nin cəmi, 5 ilə sualın cəminə bərabər olmuş olar. 9 plus 2 bərabərdir. Sual plus 5. 11 bərabərdir. Təbii ki, 6 üstəgələ 5. Sualımızın qiyməti olur 6. Bizdən də sual istəyirdi. Doğru cavabımız 6. Qızıl qayda 7. Bu da şəkil münasibətinə aiddir. Burada hər bir şəklə tək-tək baxırıq. Fikir versək, bu fiqurumuz fırlanıb, sağa doğru 90 dərəcə aşaraq bu fiquru əmələ gətirib. Fikir verin, bu fiqur sağa doğru aşaraq bizə bu fiquru əmələ gətirib. Burada isə bu fiqurda sağa doğru aşaraq bizdə bu fiquru əmələ gətirmişdir. Eyni qayda ilə aşağıdakı fiqurda sağa doğru aşaraq 3 canın ucuna fikir verin. Aşağı baxırdı. Sağa doğru aşırsa burası. Ucu sola doğru baxmış olar. Bu fiquru verdi. Eyni qayda ilə bu birisi fiqur. O da sağa doğru aşır.
istiqamətdə aşanda bu fiquru vermiş olur. Eyni qayda ilə fiqurları fırladaraq buradakıları almışıq. Yenə sağa doğru bunu aşırdırıq. Bu fiquru alırıq. Burada da bunu sağa doğru aşırdırıq. 2 verin, burası gəlib bura birləşmiş olacaq. Bu hissəsi gəlib bura birləşmiş olacaq. İndi bizdən sual istəyir. Bu fiqurları aşırdaq. Aşırdaq görək nə alınır? Bu yuxarıdakı üç bucaq oturacağı bura birləşik olacaq. Yəni, bu vəziyyətə düşmüş olacaq. Burada deməli, D variantımız səhvdir, burada fərqlidir. B variantımız səhvdir, burada da fərqlidir. A, B, Y, A, C, Y arasında qalırıq. Baxa, üç bucağın indi hərəkətinə baxa. Burada üç bucaq aşağı baxırdı. Burada sola baxır, burada yuxarı baxır. İndi isə sağa baxan üç bucaq lazımdır bizə. Sağa baxan üç bucaq lazımdır. Bu formada olmalı cavab variantımızda. Burası da qara. O cavab variantlarını da saxlayaq. G bəndi səhvdir. Burada sola baxır. Ortadakı şəkil kimi. A variantımızda isə yuxarı baxır. Üçüncü şəkildəki kimi. Ona görə A variantımız da səhvdir. Doğru cavabımız C bəndi. Qızıl qayda 8. Bu da ardıcıllıq bölməsinə aiddir. Burada fikir versək, bizdən 1 yox, 2 sualın həllini istəyir. Deməli, burada 2 ardıcıllığımız var. 2 ilə 3 arasında əlaqə var. 1 ilə 4 arasında əlaqə var. Bu, axıra qədər belə gedir. 7, 22, 4-dən 12, 12-dən 30, 30-dən 68 və sonuncu sualı. Baxaq, 2-ni 1-ə vurub, üzərinə 1 gəlsək, bizə 3 verər. 3-ü 2-yə vurub, üzərinə 1 gəlsək, bizə 7 verər. 7-ni 3-ə vurub, üzərinə 1 gəlsək, bizə 22 verər. Deməli, burada qanun uyğunluq belədir ki, ədədi 1-ə vur, üzərinə 1 gəl. Burada 2-yə vur, üzərinə 1 gəl. Burada 3-ə vur, üzərinə 1 gəl. Deməli, üzərinə gəldiyimiz ədədlər dəyişmir, amma vurduğumuz ədədlər bir vahidi artır. 22-ni deməli, burada vuracaq 4-ə. Üzərinə 1 gəlsək, bizə 89 vermiş olacaq. İndi 89-u 5-ə vuraq, üzərinə 1 gələk. 89-u 5-ə vursaq, 45, 5 yazırıq, 4 yazıda, 5-i 8-də 40, 44, 445. Üzərinə də bir gəlsək, olacaq 446. Birinci sualımızın cavabı 446. Ona görə C bəndi, Y bəndi və A bəndi gedir. Bunların hər ikisində 446 var. İkinci ardıcılığımıza baxaq. Burada 2-yə vurub üzərinə 2 gələk. 1-i 2-yə vursaq, eləyəcək 2, üzərinə 2 gəlsək 4. Vur 2, üstə gələk 2. Burada 4-ü 2-yə vursaq, üzərinə 4 gəlsək, bizə 12 qiymətini vermiş olar. İndi 12-ni 2-yə vursaq, üzərinə 6 gəlsək, 12 vur 2, 24, 24-ün üzərinə 6, bizə 30 qiymətini vermiş olar. İndi 30-u 2-yə vurub, üzərinə 8 gələk. 32-yə vuranda 60, 60-ın üstündə 8, 68. Burada qanun uyğunluq belədir ki, ədədi 2-yə vur, üstünə 2 gəl. Deməli, burada vurduğumuz ədədlər dəyişmir, üzərinə gəldiyimiz ədədlər isə 2-2 artır. İndi baxın, 68-i vuracaq 2-yə, üzərinə 10 gələcək. Çünki axırıncı dəfə 8 gəlmişdik. 68-i 2-yə vursaq, 8-i 2-yə vursaq, 16, 1 yadda, 2-ni 8-ə, 2-ni 6-ya, 12, 1 yadda, 13, 136. Üzərinə 10 gəlsək, 146 vermiş olar. Doğru cavabımız yeməndir. 446, birinci sual cavabı, 146, ikinci sual cavabı.
Qızıl qayda 9. Bu da şəkil münasibətlərinə aiddir. Burada fikir versək, çarpaz üzlər qatlayanda üst-üstə düşür. Ağlar qara olur, qaralar ağ. Bu şəkildən bu şəkildə fikir verək. Bu şəkildən bu şəkildə fikir verək. Üst-üstə qatladıq, kəsiklər üst-üstə düşəcək. Amma ağlar, ağ hissə burada qara olacaq. Qara hissə burada ağ olacaq. Eyni qayda ilə bu şəkildən bu şəkildə alınır. İndi bizə sualını soruşur. Deməli, bu şəkili qatlayıb bu şəklin üzərinə qoyacaq. Ağlarımız qara olacaq, qaralarımız ağ. Cavab variantlarına baxaq. Orta ağdır. Cavab variantımız ağ olmamalıdır, qara olmalıdır. B variantımız səhvdir, D variantımız səhvdir. Ortadakı fiqur, üç bucaq və dairələrə baxsaq, bunlar qaradır, aşağıda ağ olmalıdır. Ona görə baxın, burada E variantında üç bucağımızı qara verir. Ona görə E variantı da səhvdir. İndi fikir verək. Burada 1, 2, 3, 4 dənə dairə var, amma burada 3 dənə dairə verir. Ona görə A variantı da səhvdir. Doğru cavab variantımız C variantı. Qızıl qayda 10 cədvəl bölməsinə aiddir. Burada fikir versək, 6 ilə 4-ün kəsişməsinə baxaq. 6 ilə 4-ün kəsişməsi bizə 4 qiymətini vermiş olur. 6-nı 4-ə vursaq 24. 6 vurulsun 4 bərabərdir 24. Biz burada birinci ədədin birinci rəqəmini atırıq, ikinci rəqəmini saxlayırıq. Gördüyümüz kimi 4 burada var. İndi bura baxaq. 8 ilə 5-in kəsişməsinə baxaq. 8-i 5-ə vurduqda bizə 40 qiymətini verir. Yenə ədədin birinci rəqəmini atırıq, ikinci rəqəmini qeyd edirik. Yenə 0 verir. Hər bir yerdə bu yoxlasa düzgün alınır. İndi baxaq, 9 ilə 8-in kəsişməsinə baxaq. 9 vurulsun 8 bərabərdir 72. Burada ədədin birinci rəqəmini ataq, ikincisini saxlayaq 2 və qeyd edək bura. İndi biz bu ardıcılıqla A-nı, B-ni və S-ni tapmış olaq. 13-ünü 4-ə vuraq, 48. Yenə birinci rəqəmi atırıq, ikinci rəqəmi saxlayırıq. A-nın qiyməti olur 8. B-nin qiymətini baxaq, 12-ni 5-ə vuraq, yəni kəsişməsi 12 ilə 5-in kəsişməsi B qiymətini verir. 12-ni 5-ə vursaq 60. Yenə ədədin birinci rəqəmini atırıq, ikinci rəqəmini saxlayırıq, B-nin qiyməti olur 0. İndi C-ni tapaq, 12 ilə 8-in kəsişməsinə baxaq, bizə C-ni verir. 12-ni 8-ə vuranda 96. Ədədin birinci rəqəmini atırıq, ikinci rəqəmini saxlayırıq 6. Bizdən solda nə istəyir? A, B, C-nin cəmi 8 üstə gələk 0 üstə gələk 6 bizə 14 vermiş olacaq. Doğru cavabımız A bəndir. Sizə tapşırıq veriləcək. Birinci tapşırığımız əməllər bölməsinə aiddir. 17 ilə 9-dan nə etsək 16 alınar. Bu ardıcılıqla cavabı tapıb aşağıda qeyd edərsiniz. Tapşırıq 2. Analogiya bölməsinə aiddir. Sözlər sırası pozulmuşdur. Sözlər sırası pozulub, düzgün sözü tapıb, onu da aşağıda qeyd edərsiniz. Tapşırıq 3. Yəni analogiya bölməsinə aiddir. Burada da sözlərin ardıcılığını nəzərə alaraq aşağıda doğru variantı tapıb. Bunun cavab bölməsinə qeyd edərsiniz. İzlədiyiniz üçün təşəkkürlər, bu qədər. Sağ olun.